Bu iş digər bölgələrdən fərqli olaraq cəbhəyanın yaşayış məntəqələrində təhlükə qarşısında həyata keçirilir. Subartezyan quyuları Ermənistan ordusunun müşahidəsi altında yerləşdirildiyindən həmin ərazilərdə gündüz saatlarında işləmək müşkül məsələyə çevrilib. Bu səbəbdən də mexanizatorlar təmas xəttinə yaxın ərazilərdə gecə saatlarında işləməli olurlar. Dövlət başçısının sərəncamına əsasən, son illər rayon ərazisində çoxlu sayda yeni subartezyan quyularının qazılıb və yaxud da uzun illərdir ki, işləməyən quyular yenidən bərpa edilərək əhalinin istifadəsinə verilib. Cəbhə xəttində əsas çətinlik isə ərazilərdə işləməkdir. Rayon subartezyan quyularının çoxu təmas xəttinin yaxınlığında yerləşdiyindən daimi Ermənistan ordusunun nəzarəti altındadır. Nə qədər çətin və təhlükəli olsa da, mexanizatorlar gecə saatlarında sakit bir şəraitdə işləyirlər. Səhər işıqlaşana qədər subartezyan quyusunun yanmış su nasos hissəsi dəyişdirilərək yenisi ilə əvəz ediləcək. Ərazidə işləyərkən bunu erməni hərbiçilərinə nə qədər hiss etdirməməyə çalışsalar da, dəfələrlə atəşə məruz qalıblar. Ancaq xoşbəxtlikdən güllələr onlara yox, dəmir parçalarına dəyib. Qeyd edək ki, hazırda Ağdam rayon ərazisində 926 ədəd artezyan quyusu fəaliyyət göstərir. 35.400 hektar ərazinin suvarılmasında kəhrizlər, nasoslar və suvarma kanallarından da istifadə olunur. Lakin suvarılan torpaqların böyük əksəriyyəti yerləşdiyi ərazilərdən asılı olaraq artezyanlarla suvarılır. Bu isə işin məsuliyyətini bir qədər artırır. Hazırda 43 ədəd subartezyan quyusu qazılır. Bunun 35-i istifadəyə verilib, 7 quyuda isə son tamamlanma işləri aparılır. Elvin Qudratov, Şamxal Cəlil oğlu, Loğman İsmayılov, Dünya TV.